Ukraynadakı vəziyyətlə bağlı Azərbaycanın bu ölkədəki səfirliyi Kiyevdəki soydaşlarımıza müraciət edib. Müraciət qeyd olunur ki, bugün saat 12:00-da Kiyevin dəmir yolu vağzalından Mogilyov-Podolsk şəhərinə qatar yola düşəcək. Ukraynadakı vəziyyətlə bağlı ciddi təhlükə ilə üzləşmiş Azərbaycan vətəndaşları üçün planlaşdırılan qatara minik biletsizdir və canlı növbə əsasında həyata keçiriləcək. Son məntəqəyə çatdıqdan sonra vətəndaşların Ukrayna-Moldova sərhədini keçmələri gözlənilir.